Şu hazırda da start heyetinin voleybolçuları təqdim edilirlər sizə. Əsas heyetdə yer alan voleybolçular da bunlar. Bir-bir dəvət olunur. Zitkova milli komandamız üzvüdür bildiyiniz kimi. Beləliklə təqdim edildi. Artıq bir qədər əvvəl mən bütün voleybolçularla sizi tanış etmişdim. Oyuna başlamaq olar. Görüşün hakimləri ilə sizi tanış edim. Eldar Əliyev birinci referidir və Murad Əbdürrəhmanzadə ikinci referidir. Hər ikisi beynəlxalq dərəcəli hakimlər və görüşün komissarı Çingiz Səmədovdur. Azərbaycan Voleybol Federasiyasının nümayəndəsi. Ziya Rəcəbov üçün debütdür. Sözsüz ki, özü də bəlkə də bir qədər həyəcanlıdır. Ancaq voleybolda məşqçi gərək həyəcanlı olmasın, sakit olsun. Bu voleybolçulara da sirayət edir. Bəlkə ilk servisi Apici yerinə yetirəcək. Yəni Azər Yol komandasının voleybolçuları ilk servisi yerinə yetirirlər. Hakimin işarəsini gözləyirlər indi. Belə də servis yerinə yetirildi. İlk hücum Azərreyldən və hesab açılır 1-0. Azərreyl voleybolçuları öndədirlər qarşılaşmada. On bir növrəli voleybol servisi yerinə yetirəcək. Tom Arnett. Out. Kənarda o top. 1-1. Hesab bərabərdir. Dörd növrəli voleybol top oyuna daxil edir. Stefaniya Niemer. Smash servisləri var bu voleybolçuda. Valeriy Məmmədov qəbul etdi. Blok yaxşı oynayır, top meydançıya yerə düşdü və Azərreyl öndədir 2-1 hesabı ilə. Niemer növbəti servis. Yenə də smash servis, Valeriy Məmmədov bir dəfə normal qəbul etdi. Acina Bayramova out, toxunuş yoxdur və 2-3-1 oldu hesab. Azərreyl fərqi artırır. Bu dəfə tamamilə fərqli servis yerinə yetirir. Tomkom yenə də Adinaya və bu dəfə artıq B-yə gedir zərbə. 2-3 fərq 1-ə enir. Nömrəli voleybolçu Ekerman top oyuna daxil edəcək. Tora dəydi bir qədər çaşdıra bilərdi Jitkova və blokdan top kənara getdi. 4-2 fərqi artırdı Azərreyl yenidən. Tomkom. Əla zərbə indirirlər. Daha bir zərbə Straşimiridan. Blok əla oynadı. 5-2 oldu hesab. Azərreyl voleybolçuları fərqi 3-ə çatdırdılar. Burada günahkar sözsüz ki, 10 nömrəli voleybolçu Hali Ekerman idi. Qəbul bu dəfə normaldır. Straşimira və diagonal, orta diagonal zərbə dəyiqdir. 3-5 oldu hesab.
değişikliği edir. Baş meyçi Ziya Recepov, Aynur Kerimova kenardadır. Adina servisi, Lulia Kerimova. Alta gedir top, heç kimə dəymir və xal Azər Reylindir. 3-5, 4-5 daha doğrusu, bir qədər azaltdı fərqi. Acından daha bir sevgisi və deyik deyik. Bu dəfə top kənara getdi. Smaç servis bu dəfə deyik alınmır. 5 nömrə Malika Kantong servisi yerinə yetirəcək. Qabıl normal alır Tomkom. Ekerman Azər bindirdi. 5-6. Adi bir servis, rahat bir şekilde blok indi burada, ancak mümkün olmuş. Zərbe çok yaxşı aldı Niemer tarafından. Yetti 5. Jitkova, Adinan qəbulda, yenə də səhvini görür Ekerman. Top meydançıdadır, bəli, top meydançıdadır. 6-7. Yan xətt hakim göstərir ki, top meydançıdadır. Tomkom topu oyuna daxil edəcək. Lulia Kerimova qəbul elə də pis alınmır, ancaq hücum imkanı keçir Azər Reylin tərəfinə. Ekerman! Və bu dəfə qeyri dəqiq zərbə endirdi Ekerman. 8-ci xal bu texniki fasilə deməkdir. Jack Sykes top oyuna daxil edir. Adina Bayramova, Tomkom, birinci templə hücum, dəqiqdir. 7-8. Madison Kingdon servisi yerinə yetirdi. Qəbulda səhv, 8-8 olur hesab. Azər Reyl hesabı bərabərləşdirir. Alta gedir top, hesab bərabərdir 9-9. Servis, ardıcıl qeyri dəqiq servislər, 19, yenidən Azəri yolu önə keçir. Qeydim ki, bugün onlar nominal ev sahibi sayılırlar. Ekerman, Tomkomu qeyd etmək lazımdır burada, onun oldu hesab. Həqiqətən də boş zonaya çıxartdı, çətin vəziyyətdə topu komanda yoldaşına göndərə bildi. Kerman'da elə bir nəfər qalmışdı blokda, onu rahat bir şəkildə yara bilir. Ekerman, smaç servis, out, daha bir səhv, ardıcıl ki, səhv servislərdə Ekerman tərəfindən, daha doğrusu Ekerman tərəfindən bir, bundan əvvəl isə digər bir voleybol servisdə səhv yol vermişdi, 11-10. Azər yolun üstünlüyü var.
Qəbul normal alındı. Straşimira Filipova toxunuş var. Məncə var. Yox, hakim dedi ki, yoxdur toxunuş. 12-10 orada hesab. Düz hakimin qarşısındaydı bu. Filipova baxmayaraq ki, etiraz edir. Ekerman, aşırma zərbə alınmır. Və daha bir faul. Kantong'dan. 13-10. Ardıcıl 3 xal Azəryol voleybolçuları tərəfindən qazanıldı. Timeout. Timeout 13-10 Azəryolun üstünlüyü var. Servis yerinə yetirilir. Aynur Kərimova topu oyuna daxil edəcək. Ardıcıl qazanılan 3 xal və fərq 3-dür. Kingdom yaxşı qəbul etdi. Acina Bayramova daha bir xal qazanmaq üçün imkan var indi. Aynur Kərimova. Jitkova zərbəsi və bu da 14-cü xal. 4-də yüksəldi fərq. Kingdom qəbul yaxşı deyil. Tomcom, Ekerman. Daha bir xal qazanmaq üçün gözəl imkan var indi. Kangtong və bu da 15-ci xal. Sözsüz ki, Kingdom qəbulda səhvə yol vermişdi, hər şey də ondan başladı. 15-10. Fərq 5-ə yüksəldi. Aynur Kərimova yenə də Kingdom üstünə, yenə də qəbul istənilən kim deyil. Azinan aşırma zərbəsi Elizonaya, top deyib artıq yerə. Baxmayaraq ki, etiraz var apis tərəfindən. Jitkova sanki çatmışdı burada topa. Katerina Jitkova hal-hazırda ekranlarınızda görürsünüz bu vəziyyəti. Və Acina topu tora vurdu. 16-11. Daha bir xal və fərq 5-dir. Malika Kantong, 5 nömrəli voleybolçu. Yenə də Kingdom üstünə, Tomcom, Kingdom, əla bir hücum, Kingdom. Bir qədər əvvəl 2-3 səhv etmişdi, onlardan birinin əvəzini çıxa bildi heç olmasa. Straşimira Filipova servisi yerinə yetirir. Nimer qəbul etdi. Və top meydan çıxdı. Blok hələli işləmir Azərreil də. 17-12. Jitkova topu oyuna daxil edəcək. Zaur Ziyar Əcəbov zonanı göstərdi. Hara göndərmək lazımdır. Out. Sözsüz ki, Ziyar Əcəbovun göstərdiyi yerə göndərmək topu. 13-17. Tomcom servisi yerinə yetirdi. Çox maraqlı bir servisdir. Jitkova top oyundadır. Acina Bayramova Kingdom'ı çıxartdı zərbə mövqeyinə. Nimer və blok ayı oynayır. 14-17 oldu hesab. Luliyə Kərimova qəbul edir. Aşırma zərbə. Və səhv var burada. 15-17. Zonada keçiddə səhv. Timeout. Kayırasında ilk timeout idi bu Ziyar Əcəbovun. Tomcom servisi yerinə yetirir. Yenə də eyni tərzdə. Jitkova blok.
aralıydı birbirlerinden voleybolcular. Kingdoll'la Ahmet. Ve neticede top ele onların arasından geçti. 18-15. Sykes topu oyuna daxil edir. Ve Adina Səfi. Ancak xilas eləmək oldu topu. Hücum imkanı. Topunu var sonra deyəsən burada. 19-cu xaldı bu. 19-15. Time out götürür Bülent Qarslıoğlu. Servisi yerine yetirecek. Time out bitip. Azeriyel oyunda da 19-15. Valeri Mehmetov aslında Tom Kohn. Ekerman top oyundadır. Apit Snimer ve top meydansıda yere düşür. 20-15 oldu hesap. Fark 5'e yükselir. Adina Bayramova, Tom Kohn, Kingdon, blok yaxşı oynayır, Ekerman, Tom Kohn, yenə də Kingdon çıxartdı zərbi mövqeyinə, bu dəfə Kantong çata bilmir, 16-20. Kingdon servisi yerini yetirəcək, 4 xallıq fərq var. Topu tora vurdu. 5 oldu yine. Fergi 21-16. Ve burada set. Kingdon'dan. Artık bu sette 5-6 belki de sef edip ona göre de Bülent Qarslıoğlu değişir. Bu Akaya oyuna daxil olacak. O anda bu Akaya məhz Kingdon'un əvəzindən. Madison Kingdon karşısına çıktı. Ve burada artık Səfi Akits edir. Nimer qəbul etdi. Özü də zərbə indirir. Kanton. Artıq həftə Valentin yaxşı oynadı. Lulia Kərimova bu dəfə imkan vermir topu yerə düşsün. Və blokda top meydançıları. 18-22 oldu hesab. Apits, Kanton, Valentin əla oynayır, topu yerə düşməsi imkan vermədi. Valeriya Məmmədov əvəz edir hal-hazırda Valentin meydançıda. Out, toxunuş var. Artıq üçün de toxunuş var. Və 23-cü xaldı bu. 23-18. Vakay qəbul etmişdi topu. Hücum vurmaq imkanı olmadı. Jitkova, Tonkov, Valeri Məmmədova. Adina zərbəsi bloktan top Azəryolun meydançasında yerə düşür. On 9-23 oldu hesab. Ekerman servisi yerini edəcək.
Smart servis Lulia Kerimova'dan. İzial kabul. Top meydan çıkıyor. Aydın Kerimova'nın zerbesinden sonra 24-19. Lulia Kerimova meydan çıkıyor. Aydın Kerimova özü servisi yerine getirecek indi. Set boldu. Valeriya Məmmədova. Adina zərbəsi. Bir nəfərlik bloku da yara bilmir Adina. Kantonlu idi blokda. Kantonda əla bir zərbə elə də qüvvətli deyildi. Blokun yanına. Qısa diagonal. 25-19 hesabı ilə qələbə qazanır Azəryol ilk setdə 1-0. Tomkom servisi yerine getirdi Zhitkova. Valeriya Məmmədova çatdıra bilmir. 1-0 öndədir Azəryol. Adina Bayramova çətinliyə olsa qəbul edə bildi. Ekerman, Lulia Kerimova onun fədakarlığı bir nəticə vermir. 1-1 hesab bərabərləşdi. Kingdom, Lulia Kerimova. Qəbul normaldır. Bu Akai. Arası Kanton ve top meydançıda yere düşür. 2-1 bloktan yeniden Azəryol voleybolçuları öndədilər. Nimer servisi yerine getirdi. Valeriya Məmmədova. Ve 3-1 oldu hesabı. Azəryol fərqi artırır. Yeni Azəryol rəvdədir. 2 xal üstünlüyü var Azəryolun. Ümumiyyətlə Azəryolu bu il 3 komandadan sonra bu mövsüm sonraki yeri demək olar ki verirdilər. Ancaq da tamamilə başqa cür oynayır Azəryol. Tomkom, Ekerman bloktan top meydan çıxardı. Zhitkova 5-1, 4-1. Bəli, time out. Bir time out. Nimer servisi yerine getirir. 5-1 oldu hesab. Yine de qəbulda səhv. Valeriya Məmmədova ilə Kingdom bir-birlərinə mane oldular. Nimer, daha bir servis Valeriya Məmmədova, Tomkom, Adina zərbəsi Lulia Kerimova ilə oynayır, düzgün yer seçmişdi. Kanton və gözlənilməz bir yerdən zərbə Kovalenko ilə Adina Bayramova bunu heç gözləmədilər. Kseniya Pozniak daha doğrusu, Kseniya Pozniak və Adina Bayramova. 6-1 oldu hesab. Nimer, daha bir smaç servis, Adina Bayramova, Tomkom, Ekerman, növbəti xalı qazanma olar indi Apits, 6-cı olar Nimer və 7-1. Duke meydançaya daxil olacaq. Adina'nın əvəzinə. Bülent Qaslıoğlu artıq gördü, time-out'dan bir əhəmiyyəti yoxdur. Dəyişiklik etməyə başlayıb. Komandanın kapitanı kənarda da Adina Bayramova. Nimer. Smaç servisi yerine getirecek Stefania Nimer, Amerika Birleşmiş Ştatlarının voleybolcusudur. Kingdom normal kabul etti. Tomkom
Her zaman olduğu gibi Kseniya Pozniak'ın zərbələri çok zayıfdır ve bu defa keçmir. Həmin zonanı dördüncü zonana tutmuştu. Azərreyl voleybolçularının blokda oynayan oyuncuları 2-7 ve Kseniya Pozniak servisi yerine getirir. Nimer aşırma zərbə ölü zonaya 8-2 texniki fasilə. Azər yol böyük üstünlüklə yollanır. Bitti timeout. Aynur Kərimova servisi yerinə yetirir. Kingdom qəbul etdi. Topu oyunda da daha bir xal qazanmalar. Apit Nimer. Jitkova bloktan top kənardadır. 9-2. Valeri Məmmədova top meydan çıxdı. Üç 9 oldu hesap. Ekerman servisi yerine yetirecek. Apits. Jitkova. Top bloktakilara değer. Meydançıda yere düşür. Daha bir hal. 13 oldu hesap. Kantong ve top meydan çıkardı. 11. xalı kazanır. Azər yol voleybolçuları. Qəbulda səhv var idi. Tomkoma ötürmə yaxşı alınmır. Kantong. Yine de Kingdon üstünə Tomkong. Top oyundadır. Apits. Jitkova zərbəsi dəyiqdi. 12-ci xala qazanır Azəriyol. 12-3 oldu hesab. Time out. Kantong servisi yerinə yetirəcək. Və Tomko meydançıdan çıxır. Valentin oyundadır. Natalia Valentin oyundadır. Topu tora vurdu. Servisi yaxşı alınmır. Kantong'un. Adina Bayramov oyundadır. Dörd 12'de hesap. Servisi Adina yerine yetirecek. Lule Kerimova ve Ela Apits. Topu rəqib zonaya gönderebildi. 13-4. Fərq yeniden 9'du. Jitkova topu oyuna daxil etməlidir. Kingdon üstünə. Bütün servislər Kingdon üstünə gedir. Kingdon zərbəsi və sanki acığını bu zərbə ilə çıxmağa çalışdı. 5-13 oldu hesab. Straşimira Filipova topu oyuna daxil etməlidir. Bolqaristanlı voleybolçu. Birbaşa ace adlandırma olan onu düzdə anlaşmazlıq oldu. Fərq bir qədər azalır, 7 yenir.
Filipova. Niemer. Niemer'in zərbəsi və hamı önə gəlmişdi. Blokdan top arxa xəttə yerləşdi. 7-13. Ardıcıl 3 xal adlandırma olar bunu. 4-dən 7-yə çatdı. Azərbaycan ancaq hələlik təhlükəli sözsüz ki bir şey yoxdur. Lule Kerimova, Apits, Niemer və çox gözəl bir zərbə. Niemer'in zərbələri hələlik bu gün qarşısı alınmazdı. 14-7. Aynur Kerimova meydançada da Lule Kerimova əvəz edir. Servis isə Sykes yerini itirəcək. Və baxır görsün ki, Kingdon hardadır. 4-cü, yəni ki, 6-cı zona, 5-ci zonaya deyir indi. Göstərir. Topu da ora göndərdi. Adina Bayramova bir dəfə oradaydı. Kingdon zərbəsi out. Toxunuş da yoxdur. Bəli. 15-7. Etirazlar var. Ancaq yan xətt hakim bildirir ki, toxunuş yoxdur. 15-7. Fərq yenidən yüksəlir. Sykes topu oyuna daxil etməlidir. Adina Bayramova, Valentin. Ekerman out. Bu dəfə dəqiq etkinə dəymiyib. Açıq-aşkar görünürdü bu. 16-7 texniki fasilə. Sykes servisi yerini yetirir. Yenə də 5-6 zonu. Bu iki yerdən birini göndərəcək. Elə də oldu. Adina Bayramova, Valentin. Kingdon. Çatma oldu. Gecikdi bir qədər. Apits Sykes topu oyunda saxlaya bilmişdi. 8-16. Bundan sonra texniki fasilə artıq olmayacaq. Yalnız götürsə Ziyar Rəcəbov time-out götürə bilər. O da əgər ardıcıl biz Azərbaycanın 4 xalını görə bilsək. 8-16-da hesab 2 qat üstünlüyü var. Azəriyolun ikinci setdə Valentin servisi kifayət qədər təhlükəli alındı. Və top artıq yerə dəymişdi. Düşmüşdü. 17-8. Apit servisi yerinə yetirəcək. Adina Bayramova üstünə daha bir xal. 18-8. Ona qalxdı fərq. Bu dəfə Kingdon üstünə. Yenə də Valentin. Və Kingdon burada iki nəfərdən daha güclü oldu. Topu məhz elə rəqib zonaya göndərə bildi. Kingdon servisi yerinə yetirəcək. 9-18. Topu tora vurur. 19-9. Yenidən fərq ondu. Bu Akaya meydançadadır. Kingdon əvəzində oyuna daxil olur. Sözsüz ki, ilk iki setin belə gedəcəyini çoxları gözləmirdi. Niemer, yenə smaç servislər Niemer'dən. Bu dəfə bu Akaya normal qəbul etdi. Adina və top blokla torun arasında qalır. 10-19. Niemer qəbul etdi. Apit, Aynur Kerimova gözləyirdi bunu. Strasimir Filipova. Ona görə də fərq azalır. 11-19 oldu. Ksenia Pozniak. Yenə də yəni ki, Niemer'in üstünə. Bəli, Niemer normal qəbul etdi. Mərkəzdən bu dəfə hücum. Və çətinliyi ilə də olsa, hətta gözlənilməz şəkildə. Nə var da Filipova? Yox, top meydançaladı. Top meydançaladı. Çox qəribə bir hadisə baş vermişdi burada.
Azeryolun Azerbaycan voleybolçuları ile bildiler ki artık top yere düşüp dayandılar ve bayram etmek istediler hatta bu halı ve Azeryol voleybolcuları da bundan istifade edirlər. 20-11. Buakaye Filipova birinci temple hücum dəqiqdi. 20-12. Ekerman smaç servis dəqiqdi. Kənara gedir top. 21-12. 9'du yeniden fark. Bu Akaya kabulda səhv. Valentin çetinliğiyle olsa ötürmeyle bildi. 22. halı kazanmak için güzel imkan var. Jitkova ve Valeriya Məmmədova çaşır. Çünkü top istiqamətin değişmişti. 22-12. Fərq 10'dur. Bu Akaya kabul etdi. Filipova kenara gedir. Top toxunuş yoxdur. Bəli. 23-12. Çünkü darmadağındı ikinci sette. Kantong servisi yerine getirecek. Kantong'un servisi. Adina bir kadar sanki arkaya çekilerek zərbe indirende çetin olur. Ancak Adina bu cür alışıb zərbe indirmeye. 13-23 servisi özü yerine getirecek. Bir halı kazanmağa yaxındır artık bu görüşdə Azeryol komandası. Kanton kenardadır, Sykes meydançıdadır və Bredis oyundadır. Nimer. Mərkəzdən yenə də hücum birinci tərəflə. Sykes'dir 24-cü xal. 24-13. Jitkova son servis ola bilər ikinci setdə. Valeri Məmmədova qaybul istənilən kimi alamadı. Ekerman. Top oyunda da Luli Kerimova çatdırdı özünü. Nimer, Valeriya Məmmədova və bu da son xal. Bu da son xal 25-13 hesabı ilə Azeryol. İkinci setdə böyük üstünlüyü ilə qələbə qazanır Azeryol. Məlumiyyət olaraq 2-0. Kingdon üstüne Valentin ve ilk halı Azeryol Azeryol'dir. 1-0 öndədir Azeryol voleybolçuları. 1-0. Adina Bayramova servisi yerine getirecek. Yener qəbul etdi. Blok yaxşı oynayır. İkinci halı kazanmak imkanı var. Kingdon out. Toxunuş var. Blokta toxunuş var. 2-0. Lule Kerimova apit. Ve səhv. Toxunuşda səhv. 3-0 oldu hesab.
Adina Bayramova servisi yerine getirir. 3-0. Out. Kenarda o top. Bir üç iki hanlı kazanır Azeriyol. Duke blok yaxşı oynayır. Top oyundadır. Bəli, toxunuşla idi rəqib. Zonada Kseniya Pozniakdan 2-3. Azeriyol Arduzu 2 xal qazandı. Fərq 1-1 enir. Niemer servisi yerinə yetirəcək. Valentin Kingdom bloktan top kenarda da 4-2. Pozniak servisi yerine getirir. Niemer. Apic. Kanton. Ağlandır bu defa. Zərbəsi. Ve 5-ci xaldı bu. 5-2. Pozniak. Niemer. Apic. Jitkova. Toxunuş yoxdur hakimin fikrincə. 6-2. Time out götürür ziyarəcək. 33 yaşı var qeyd edim ki, məşqçinin. Baş məşqçinin bu gün ilk görüşüdür. 6-2 Kseniya Pozniak servisi yerinə yetirir. Niemer. Apic. Jitkova. Dəyək zərbə blok çatmamışdı. Cük çatmamışdı. 3-6 oldu hesab. Adina Bayramova, Valentin, Kingdom. Çok güzel zərbe Kingdom'dan 7-3. Dedim ki, Telekom Lokomotivi 3 kez abilə məğlubiyyətə uğratdı bu yıl ilk görüşdə. Apic, Jitkovan zərbəsi, blok, Valentin çatdıra bildi topu özünü. Kingdom, out, toxunuşu yoxdur, 4-7. Qısa diagonal zərbələr endirir, özü də sağ əli ilə. 4-cü zonadan asan deyil meydançaya düşmək. Buradan bax sağ əllə, buradan meydançaya düşmək asan məsələ deyil, ona görə də Kingdom da heç bunu bacarmadı. Ancaq bundan əvvəl bacarmışdı. Təqribən 3 top əvvəl. Kantong. Valentin Filipova. Filipova ilə Pozniakın demək olar ki, zərbələri bənzir birbirlərinə. Qüvvətli zərbələri yoxdur. Ancaq elə bu da bəzən alladır rəqibləri. 8-4 texniki fasilə. Madison Kingdom. Niemer. Apic. Jitkova. Blok. Böyle Kerimova. Apic. Niemer'i çıxartdı zərbə mövqeyinə. Cuka ilə oynayır arxada. Böyle Kerimova. Niemer. Xeyli kenara vurdu topa. Çətindir sözsüz ki buradan zərbə indirmək. 9-4 oldu hesab. Fərq artdı. Niemer, Apic, Kanton, deyip bloka, bəli, deyip bloka, 5-9.
Jitkova topu oyuna daxil edir. Adina Bayramova, Valentin Filipova, Kampong, 6. xalı qazanması gözəl imkan var. Jitkova, Valentin, Adina, Yulia Kerimova əl oynayır. Filipova, Valentin, Adina Bayramova zərbəsi alır. Toxunuş yoxdur. Toxunuş yoxdur. 6-9. Yulia Kerimova alqışlanma aldı. Bax bu xala görə. Son ümumiyyətlə bu mövsüm ilk oyunlarda Azər yolun heyətində Lulia Kərimova çox gözəl təsir bağışlayır. 7-9 oldu hesab. Ardıcıl 3 xal. Fərq 2-yə indi. Və time out. Bitti. Bülent Kastlovalın götürdü time out. Jitkova. Kingdon. Nimer. Nimer'in zərbəsi. Acına çatdırdı topu özünü. Daha bir hücum olmalıdır. Apit. Nimer. Hücum imkanı keçir. Xal. Azər yolundur. 8-9. Zona keçidində səhv. 8-9. Bir xal qalıb. Jitkova, Kingdon, Valentin, Filipova, Kerimova yenə də əl oynayır, ancaq komanda yoldaşları dəstək ola bilmədilər ona. 18. Filipova. Nimes. Jitkovanın zərbəsi blokdan top meydançanın düz mərkəzində yetişdi. 11-8. Bu dəfə Lulia Kerimova düzgün mövqə seçməmişdi. Libero. Filipova. Nimes. Nimes'in zərbəsi və blokdan top kənara gedir. 9-11 oldu hesab. Adina Bayramova top meydan çaladı. 12-9. Valentin top oyuna daxil edir. Kantong. Qəbul yaxşı deyil. Nimer. Jitkovan zərbəsi, Valentin arxı xəttə yaxşı oynadı. Valeriya Məmmədova və top blokdan meydançada yerə düşdü. Azər Reylin zonasında 10-12. Adina Bayramova, Valentin, Cuk, zərbə dəqiqdir. 13-10. Fatou Diouf Senegal'dandır bu voleybolçu. Adina Bayramova topu oyuna daxil edir. Smash servis dəqiq deyil, 6 getdi top. 11-13. Bu Akaya Adina'nın əvəzində meydan çayı daxil.
Niemer'in smaç servisi. Out. Top kenarda. 12-13. Yine de Niemer, yine de smaç seviyor. Aksal oldu bir defa. 14-12. Ksenia Pozniak, Lulia Kerimova. Apits, Niemer. Ve burada hem Apits'i biz qeyd eləməliyik. Həm də müxtəlif zonalara qaçan voleybolçuları qeyd etməliyik. Aynur Kərimovanı və Jitkovanı və sözsüz ki, Niemer'in özünü də son zərbəni indirən voleybolçu. Bütün bloku çaşdırdı. Bu da sözsüz ki, baş məhsinin məşqlərdə qurduğu kombinasiyalardır. Yenə də qeyd edim, baş məhsi Ziya Rəzəvə, o da 33 yaşı var. Sözsüz ki, debütdə qələbə qazanmağı vacibdir istənilən təfəssisə. Fərq 15-13'dir. Hesab 15-13'dir. Fərq yenidən 2'ye yüksəlir. Cuk topu oyuna daxil edəcək. Niemer qəbul etdi. Apits. Jitkovan zərbəsi. Top hakimin dayandığı yerə dəydi. Eldar Əliyevdir hakim, baş hakim və 14-15 oldu hesab. Kantong, onun servisləri çətinlik törədir. Hazır Reyl üçün bugün. Buakaya qəbul etdi Filipova. Boyundan istifadə edir Filipova. 16-14. Texniki fasilə. Əgər Azər Yol qələbə qazansa. Hesab 15-16 oldu. Fədakarlıq nümayiş etdi Azər Yol voleybolçuları. Jitkova servisi yerinə yetirəcək. Valeriya Məmmədova qəbul yenə də yaxşı deyil Valentin. Azina zərbəsi Lulia Kərimova. Filipova, Valentin Filipova və top Kantongdan kənara gedir. 17-15. Filipova servisi yerinə yetirir. Niemer. Aşırma zərbə salınmır, daha doğrusu həm də salınmır. Filipova servisi yerinə yetirəcək. Time out. 18-15-dir hesab. Filipova servisi yerinə yetirdi Lulia Kərimova. Jitkova zərbəsi. Top meydançada. Dur. Bəli, hakim ikinci meydançadadır. Ama toxunuş da var. 16-18. Top meydançada yetişir. Daha bir foul Azər Yoldan. 17-18.
Valentin. Adinan zərbəsi blok yaxşı oynayır. Hesabı bərabərləşdirmək üçün gözəl imkan var. Mimer. Ve mümkün olmadı. 19-17. Demək olar ki çatmışdılar hücum imkanı da. Azəryolun tərəfində idi. Yenidən fərq 2-yə yüksəldi. Nimer qəbul etdi. Aynur Kərimova. Yəni burada daha bir səhv. 18-19 oldu hesab. Kingdom qəbul edir. Valentin. Rahat qurub, hücum qurub, hesabı bərabərləşdirmək imkan var. Mimer, aşırma zərbə. Azina Bayramova, top meydançıları. Çətin vəziyyətdən çıxartdı kapitan komandasını. 20-18. Apits, Kanton, qəla bir hücum, 19-21-20. Hələlik ardıcıl komandalardan xallar görürüz hücumlarında. Nimer, smash servis olmalıdır. Belə də oldu, Valeriya Məmmədova rahat qəbul edir. Kingdon və demək olar ki, oxşar hücum. Kanton necə zərbə endirmişsə, sağ əli ilə 4-cü zonadan. Kingdon da o cür zərbə endirir. 21-19. Xenia Pozniak. Bu dəfə Kantonun zərbəsi alınmır. Cuk. Və blokdan top. Bəli, yenə də torla blokun arasında qaldı. 22-19. Xenia Pozniak servisi yerinə yetirir. Kərimova. Jitkova, əl oynayır Kingdon, Apits, Aynur Kərimova ötürmə yaxşı deyildi. Valentin, Kingdon və top blokda meydançıda yerə düşür. 23-19, çox güman ki, Azərel artıq bu seti qazanacaq. 2 xal ayırır və dəyişiklik edilir. Stepanyuk meydançıya daxil olur. Jitkovanın əvəzinə. Apits komandanın kapitanıdır. Azəryol da Pozniak servisi yerinə yetirdi. Nimer. Stepanyuk meydançıya daxil olması ilə də uğurlu alınmır. Kingdon, Stepanyuk, Valentin. Cuk. Kanton yaxşı oynadı zərbənin qarşısını alabildi. Nimerin zərbəsi. Topmuş var. Kanada o top. 20-23. Azina Bayramova, Valentin. Kingdon'u 24. xala qazandırdı komandasına. 24-20. Jitkova yenidən meydançıda da Stepanyuk'un əvəzinə oyuna daxil olur. Cuk topu oyuna daxil edir.
Lule Kerimova. Kantong. Blok ilk zerbenin karşısına aldı. Abid. Nimer. Kingdon son zerbeni indirmiyorlar. Ve burada blokta Kingdon el oynadı. Sol eliyle zerbenin karşısına aldı. Yijit Kova. 21-24. Kantong top oyuna dahil edir. Adina Bayramova kabul etti. Valentin Filipova top kenarda bu bloktan ve bu da 25. Hal 25-21 hesabıyla galebe kazanır. Azer Trail 3. sette 2-1 oldu hesap. Kantong kabul etti. Apit Jitkova, Valeria Mehmedova ile oynuyor. Kingdon Jitkova, bu defa Valentin ve top kenarlıya geçiyor. 1-0 öndedir Azeryol. Dəyikdi zərbə. Adina zərbəsi dəyikdi. 1-1. Hesab bərabərləşdi. Adina smaç servisi Kantongun üstünə. Nimer. Adina qəbul edə bildi. Və özü də zərbə indirir. Kingdom. Arka fette Jitkova ile oynadı. Kantong çok güzel gördü boşluğu. Öyle de kuvvetli olmayan değer zerbe indirir. 2-1. Malika Kantong Tayland'dandı. Nimer'in servisi blok. Zerben karşısına aldı Valentin. Lule Kerimova. Nimer. Ve yine de merkezden hücum blok. Kiki. Senin Pajniak yakışı oynayır blokta. Pajniak servisi yerine getirir. Nimer. Adina Bayramova. Ve Filipova. 3-2. Önde de Azerreyn. Pajniak, Nimer, Apit, Jitkova ve Filipova ile ötürme alındı bu. Filipova itiraz edildi ki antenin kenarından geçmişti top. 4-2. Pajniak. Merkezden hücum Valentin. Pajniak. Yok, çatabilmedi. Üç dört.
Dobi meydançaya daxil olur Azər yol niyyətində. Medina Dobi. Lule Kerimova əvəz etdi. Adina Bayramova. Kingdon bu dəfə artıq Azər el var. Yaxşı alınaklar. Rəqibi blokda 5-3. Macaristanlı voleybolçu da Edina Dobi. Avropa çempiyonatında da komandamızla yeni gruptaydı. 4-5. Ve Dobi de hemen komandanın heyetindeydi. Kantong servisi yerine getirir. Adina kabul etti. Filipova, Lule Kerimova, Apit, Jitkova zərbəsi out. Toxunuş var. Straşimira Filipova'ya dəyib top. 5-5. 5-5 hesab bərabərdir. Kantong servisi yerinə yetəcək. Adina Bayramova qəbul yenə də yaxşı alınmır. Hücum imkanı keçir Azər yolun tərəfinə və Azər yolda xal qazana bildi. 6-5 blokdan top kənara getdi. Kantong servisi yerine yetirecek. Adina üstüne yine de Valentin ve blok Alonier. Daha bir blok Jitkova. Dobi ile birlikte 7-5. Kantong'un nöbeti servisi. Yine de Adina üstüne Valentin. Kingdon bloktan top kenarda da bu defa 6-7. Lule Kerimova, Apit, Jitkova, Adina Bayramova, Valentin, Kingdon zərbəsi və hesab bərabərdir. 7-7. Toxunuş var idi, amma da bunu gördü. Hesab bərabərləşir. Kingdon servisi yerinə yetirdi. Nimer. Valeri Məmmədova əl oynayır. Lule Kerimova. Və bloktan top meydançıda yerə düşdü. 8-7. Azər yol yenidən öndədir. İndi servisi yerinə yetirir. Adina Bayramova blok və blokdan top antenədəydi. 8-8 hesab bərabərdir. Rapids'den 9-8. Dobi servisi yerine getirmişti. Adina klas eleme olmuyor topu. Hesap beraberleşir. 9-9. Valentin servisi yerine getirir.
Niemer dəqiq deyil. Niemer'in zərbəsi. Hakim Horavra baxır və xalı verir Azər Reylə. 19. Alta getirdi top, onu hesap beraberdi. Valentin'in servisi yaxşı alınır. Ve topu tora vurdu. Apic tavandan kaptanı. 11-10 yeniden Azeri el öndedir. Adina servisi, out. Zitkova deyəsən vurmaq istəyirdi. 11-11 hesab bərabərdir. Niemer servisi yerinə yetirir. Adina qəbulu elə də yaxşı alınmadı. Ulya Kərimova, Kantong. Top oyundadır. Jitkova və blokdan top meydançada yerə düşür. 12-11 öndədir Azər Reyl voleybolçuları. Yenidən. Servis yerine getirildi. Jitkova aşırma zərbə. Top oyundadır. Apic. Yenə də Jitkova. Və yenə də yaxşı oynayır burada. Bitti time out, servis yerinə yetiriləcək. Kanton. Blok yaxşı oynayır. Zərbənin qarşısını aldı. Yuliya Kərimova. Jitkova. Və Kingdom. Yuliya Kərimova əla oynadı arxı xəttə. Top oyundadır. Ve meydan sırrı yaratır. Pazniak servisi yerine getirdi. Niemer. Kantong top kenarda da 12-14. ...13-14 oldu hesap. Aynur Kerimova servisi yerine getirecek ve time out. Servisi yerine getirecek Aynur Kerimova. Hacina Bayramova kabul normaldı. Kingdom ve top meydançıda yere düşüyor. 15-13 oldu hesap. Thank you.
Niemer bloktan top kenardalığı 14-15. Adina Bayramova Gabul'u yakışa alınır. Top kenara gitti. Dobby'den 16-14 oldu hesap. Hazar Reylin için 4. sette Kingdon servisi yerine yetirecek. Böyle Kerimova Gabul normaldı. Niemer blok alınır ve daha bir kala Hazar Reylin. 17-14. Kova kenarda da top tokmuş yoktu. 18-14. Ela bir hücum ve Dobby topu değek zerbeyle meydan sonra yerine vurur. 16-18. Stepanyuk servisi yerine getirdi Valentin. Adina Bayramova, Stepanyuk sinesine değerek top kenara gelir. 19-15. Lolia Kerimova, Apic, rakip zona göndermek ister topu Valentin. Adina zərbəsi 20-15. 5'e kalktı fark. Ve daha bir time out. Lule Kerimova. Apic. 16. hal. Niemer kazandırır komandasına. Altı 20. Dobby servisi yerine getirecek. Buakaya kabul etti ve Valentin burada hamını alır. 21-16. Öz komanda yoldaşlarını da, rakipleri de. Böyle her şey tiebreak'e gelir diyesen. Niemer zərbənin qarşısını almaq mümkün oldu. Adina zərbəsi blok yaxşı oynayır. 17-21. Qəbul elə də yaxşı deyil. Adina out. Toxunuş yoxdur. 18-21. Time out götürür. Bülent Qarşılıoğlu. Lulia Kerimova. Aynur Kerimova orta gedir top. Toxunuş yoxdur. 23-18.
Hacıdan Bayram var. Yine de Lule Kerem olan üstüne. Kantong. Apit. Nimer. Valentin. Duke'un zerbesi. Ve burada Kantong zerbenin karşısına alır. Fatou Diouf, Senegal'dan olan voleybolcu. Nimer'in servisi kabul yaxşı değil. Kingdon. Kantong, blok, Valeri Mehmetova. Pajniak zərbəsinin karşısına aldılar. Rahat durmalar indi hücumu. Yenə Stepanyuka və yenə də blok yaxşı oynayır. Cuk blok da əl oynayır. 20-23. Yoxsa 24-19. Set ball. Hərəyə bir xal. Çox güman ki artıq olacaq. Və tiebreakdə daha bir xalın sahibini biz görəcəyik. Pajniak servisi yerine getirir. Nimer'de kabulda serf. Kantong. Valentin el oynadı arka xatta. Hem liberoluğu bacarır. Duke ve son zerbe hem liberoluğu bacarır. Hem de top paylayır. Kim oynayır Valentin? Natalia Valentin, Puerto Rico'lu ve hesap beraber 2-2. Servis yerine getirildi. İlk hücum Azer yoldan ve 1-0 öndədilər. Valeri Mehmetova çatdırdı özünü Duke. Blok zərbənin qarşısını alır. Valeri Mehmetova yenə də Duke'a və yenə də blok və burada Kseniya Pajniak mane oldu. Azər yoldan çıxır. Valentin Acınan zərbəsi. Nimer ve yine de bloktan 3-0. Fark üçe yükseldi. Time out. Apit servisi yerine getirir. 3-0 üstünlüğü var. Azer yolun. Ve Acina Bayramova ilk halı kazandırdı. 1-3. Time out'dan sonra ilk hal. Acina servisi yerine getirir. Kantong kabul etti. Özü de zərbe indirir. Valeri Mehmetova el oynayır. Valentin. Acina zərbəsi Lulia Kerimova. Kömeliyen olmadı ona. 2-3. Acina 4-2. Bloktan top kenardalar. Kingdon zərbəsindən sonra 3-4.
Ksenia Pozniak. Niemer. Aşırma zərbə Aynur Kərimovadan. Blok yaxşı oynayır. Öz səhvini düzəltdi Aynur Kərimova. 5-3. Adina Bayramova, Valentin, Kingdon'a gönderir topu ve bir kadar arkada aynı torunları uzaktan uzak edildi ancak vəziyyətdən çıxış yolu tapabildi. 5-4. Cuk, çok maraqlı bir servis. Cuk'dan Kantong dəqiqdi. 6-4. Tong'un servisi Filippo mecbur oldu ötürme etti ve o bir da, onu da, bunu da o bacarmır. Ona göre de serfi yol verir. 7-4. Kantong'un servisinde serp 5-7. Yorgunluğu da artık özünü göstermektedir. Lule Kermova kabul normaldı. Cüktan top kenara gelir. 8-6, 8-5. Jitkova servisi yerini yetirir. Komandalar meydanında yerlerini değiştirir. Adina zərbəsi dəqiqdir. 6-8. Kanton qəbulu yaxşı alınmır. Bloktan top kenara getdi və Niemer çətin vəziyyətdən çıxarıldı komandasını. 9-6. Dəyişiklik edilir. Apitz meydançıdan çıxdı. Və Kayla Ricci meydançıya daxil olur. Aşırma zərbədəyə gidir. 7-9. Adina Bayramova. Fərq yenidən 2-yə bərabərdir. Dəyişiklik etdilər ki, baş məşqçi.
Valentin servisi yerine getirir. 7-9'da hesap. Afit, Nimer, blok taştırır Valeri Mehmetovan'ı ve 17 oldu hesap. Afit. Ekerman ayla oynayıp yeniden Bülent Kastoğlu'nu meydansıya bırakıp Eşi değildir. Wakay meydansına çıkıyor. Kington oyundadı. Gule Kermova, Apitz, Kantong, Kington çattırabildi. Özde zerbe indirir. Ya burada topa takımdan bir çoğunluğa 9-10. Time out. Ziya Recepov götürür. Adina Bayramova servisi yerine getirir. 9-10'da hesap. Gergin bir oyun izleyerek Yuri Kermova yine de kabul yakışı değil. Kantong'un serbesi out. 10-10 hesap beraberdi. Çattı Azer Reil. Bəxti gətirmir Acinanın. Top kesmir digər tərəfə. 11-10. Nimer servisi yerinə yetirir. Məmmədova və Ritova 12-ci xal, 12-10. Nimer'in servisini qeyd etmək lazım. Sözsüz ki burada Stefania Nimer. Nimer. Topu tora vurdu bir defa. Nimer. 11-12. Pazniak, Nimer, Jitkova, Valentin, Pazniak götürmeyidir. Ekerman hesap beraberdi. 12-12. Pazniak servisi yerine getirir. Nimer. Ve güzel bir tokunuş var. Bəli. Asıl başkan görünür bu. 13-12. Aynur Kerimova. Çok tehlikeli bir servis alındı. Strasina Filipova, Ekerman top oyundadır. Jitkova, Kantong'un zərbəsi, blok. Ekerman və blok 14-cü xalı qazandırdı Azəryova. 14-12. Jitkova ilə Dobi. Valeriya Mehmetova. Kingdom. Tokunuş var. 13-14. Maç bol devam edir. Bir maç bol kalıb hələ. Duke oyuna daxil oldu. Servisi yerine yetirdi.
Zülk'ün servisi Lüley Kerimova. Hafiz Jitkova zerbesi. Hesap beraberdi. Strashimira Filipova. Blokta komandasına hal kazandırır. Time out. Bitti time out. 14-14 hesap. Duke servisi yerine getirir. Lule Kerimova. Apic. Ve de egzerme Dobby'den. 15-14. Azeriyol yeniden önderdi. Birinci temple hücum. Yine de Majbol. Üçüncü Majbol uygudu bu. Kantong servisi yerine getirir. Hazina Bayramova kabul etti. Ve blok. Dobby blokta komandasına galebe kazandırır. Bu hem de Azeriyol'un yeni baş meclisiyle ilk galebesiydi. 3 kez hamile galebe kazandı. 25-19.